Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalan şəhərində mərkəzdə Texnikomun qarşısındakı məhəllədə kürsülü 3 otaqdan ibarət əla bir həyət evi çəkib təqdim edirəm. Bura evimizin qonaq otağıdır. Daxil olduqda irəlidə yerləşir. Belə bir koridor hissəsi var. İrəlidə isə evimizin giriş hissəsidir. Kürsülüdür. Belə bir kürsü mövcuddur. Burada yerləşir evimizin mətbəx hissəsidir. Şəxsi əşyalar və elektronik əşyalar çıxarılacaq, digər əşyalar isə qiymətə daxildir. İstilik sistemi kombidir, çəkilib, xətlər çəkilib, radiatorları quraşdırılıb, tam hazır şəkildədir. İrəlidə isə yerləşir, sanuzel qovşağıdır. Aksesuarları quraşdırılıb, köç yaşa vəziyyətdədir. Daxil olaq yataq otağına doğru. Burada isə yataq otağı yerləşir. Xırdalan şəhərində mərkəzdə Texnikumun qarşısında dayanacağa, məktəbə, bazara çox yaxın bir yerdə yerləşir. Satış qiyməti 46 min manatdır. Real alıcı olarsa evə baxdıqdan sonra qiymətdə razılaşma olunacaq. Bu günlük bu qədər vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.